Dövlətimizin başçısı Avropa İnvestisiya Bankı ilə Azərbaycan arasında əməkdaşlıqdan məmnunluğunu ifadə etdi, ölkəmizin Avropa ittifaqı ilə çox sıx əlaqələrinin olduğunu bildirdi. Azərbaycan prezidenti Cənub Qaz dəhlizi layihəsinin icrası prosesində Avropa İnvestisiya Bankının maliyyə tərəfdaşı kimi yaxından iştirakına görə təşəkkürünü ifadə etdi. Azərbaycanın inkişaf gündəliyində duran rəqəmsal transformasiya, bərpa olunan enerji resurslarının inkişafı və ixracı, nəqliyyat bağlantılarının genişləndirilməsi konsepsiyası haqqında məlumat verən dövlətimizin başçısı Avropa İnvestisiya bankının hər 3 sahə üzrə ölkəmizin yaxın tərəfdaşı ola biləcəyini dedi. Prezident İlham Əliyev Avropa Komissiyasının prezidenti Ursula von der Leyen-in Azərbaycan səfərini, Avropa İttifaqı Şurasının prezidenti Charles Michel-lə görüşlərini məmnunluqla xatırladı. Dövlətimizin başçısı hazırda Azərbaycanın Avropa İttifaqının enerji təminatında oynadığı rolu, Ursula von der Leyen-in Azərbaycana səfəri zamanı strateji tərəfdaşlığa dair anlaşma memorandumunun imzalandığını qeyd etdi. Azərbaycanın Avropanın enerji bazarına qaz ixracını artırdığını diqqətə çatdıran Prezident İlham Əliyev həmçinin ölkəmizin Xəzər dənizinin Azərbaycan sektorunda və quruda böyük bərpa olunan enerji potensialına malik olduğunu vurğuladı. Bu xüsusda Azərbaycan, Gürcüstan, Rumıniya və Macaristan arasında imzalanmış anlaşma memorandumunun əhəmiyyətini diqqətə çatdırdı. Hazırda beynəlxalq tərəfdaş şirkətlərlə 25 gigavatadək bərpa olunan enerji istehsalı ilə bağlı müxtəlif sənədlərin imzalandığını, bu istiqamətdə işlərin aparıldığını vurğuladı. Dövlətimizin başçısı Azərbaycanın Orta Dəhliz üzərində yerləşən ölkə olaraq nəqliyyat logistika potensialının daha da artırılması və azad ticarət zonasının yaradılması planları haqqında məlumat verərək bu sahədə də əməkdaşlıq imkanlarının böyük olduğunu diqqətə çatırdı. Eyni zamanda ölkəmizdə cəlbedici investisiya mühitinin yaradıldığını vurğuladı. Avropa İnvestisiya Bankının prezidenti Werner Heuer prezident İlham Əliyev tərəfindən qeyd olunan strateji xəttin rəhbərliyi etdiyi maliyyə qurumunun maliyyələndirmə strategiyası, həmçinin Avropa İttifaqının da qəbul etdiyi EU Global Gateway strategiyasında nəzərdə tutulmuş hədəflərlə tam uyğunluq təşkil etdiyini bildirdi və bu sahələrdə Azərbaycanla əməkdaşlığa maraqlı olduğunu qeyd etdi. O, Avropa İnvestisiya Bankının xüsusilə yaşıl enerji konsepsiyasını yaxından dəstəklədiyini diqqətə çatırdı. Werner Hoer prezident İlhaməliyevin ölkənin maliyyə resurslarında müdrikliklə istifadə edərək Azərbaycanın uzunmüddətli inkişafına xidmət göstərən layihələrin icra olunduğunu vurğuladı. Həmçinin Azərbaycanın Avropa İttifaqının enerji təhlükəsizliyinin təmin olunmasında oynadığı rola görə təşəkkürünü ifadə etdi. Görüşdə nümayəndə heyətləri səviyyəsində təmasların davam etdirilməsi və qarşılıqlı maraq doğuran birgə layihələrin müəyyənləşdirilməsi ilə bağlı razılıq əldə olundu.